Özüm Uğur'da Cinat Atar sahasında işlemişim. Yani bunlar mən zanlıq, yani narkomanın istəyir, qadının istəyir kişinin, yani mən bunları praktik zanlıq çox görmüşəm. Orada bir söz verir, dedi ki, atam yox, anam yox. Mən birinci misal özümdən gətirmək istəyirəm. Mənim atam şəhid olub, 92-ci ildə 26 yanvarda Daşal əməliyyatında vətən uğrunda şəhid olub, Məhrəmov Nazir Toxuq olub. Anam böyüdür məni, sağ olsun, qohumlar hamısı kömək oldular. Yəni, amma nəzarət yəni anamın yanında olmuşam. Mən yolumu azıb, mənim yanımda avara dostlarımda olur, nə bilim, oğru tanıdıqlarımda olur. Amma mən heç birinə qoşulmamışam. Nə bilim, pis vəzifələrə yiyələnməmişəm. Həmişə fikirləşmişəm ki, Allah nə isə səndən alanda daha yaxşı nəsə vermək üçün onu yiyir. Bu gün mənim iki övladım var, mən öz atamın adını ona qoymuşam. Atamın adını yaşatmışam. Mən oxumuşam. Fikirləşmişəm ki, mənim anam əziyyət çəkib, onların əziyyət çəkib. Bu bir söz var, biz polis akademiyasında oxuyanda deyirdilər ki, həmişə bizim müəllimlərimiz, deyirdilər ki, uşaq evdə hansı tərbiyəni görürsə və onun məktəbdə təcəssüm elətdirir. Biləsiniz, bizim bu günlərin formalaşmamızda valideynlərimizin, müəllimlərimizin rolu böyükdür. Müəllim deyirdi ki, uşaq, nə bilim, belə deyir, belə deyir, amma müəllimdir və deyir, ya o iclasda otururduq, iclas biraz çox çəkirdi. Fikirləşirdim ki, bu iclas niyə belə uzun çəkdi, yuxum gəlib durub gedərdim. Amma bunların hamısı bizim üçündür, bizim üçün olmuşdur. Və bu günləri bu sırada oturmuşsunuzsa, sizin də içinizdən polislər, hərbiçilər, pilotlar, müəllimlər, müxtəlif sahədə, ola bilər usta da çıxar. Ustanın da yaxşı savadısı lazımdır. Kimsə maşını xarab olanda aparmaq ki, bir körü bilməzin yanına. İstəyir ki, başa çıxan ustanın yanına aparsın. Yəni, həyatda çalışır ki, bu günlərim sizin mövqeyinizi seçən vaxtınızdır. Və çalışır o mövqeyinizi seçəndə, yəni torpağımız üçün, vətənimiz üçün, dövlətimiz üçün layiqli bir peşəyə sahib olarsınız. Narkomanı heç kim istəmir. Narkoman məbadır, dönüşü olmayan bir yoldur. Bir, ikinci dəfədən sonra bu şey həyat məhv olur, öz həyatın məhv olur, ailənin həyatın məhv olur, ata bir tərəfə düşür, ana bir tərəfə düşür. Sırf 5 manat tapıb, 10 manat tapıb narkotik vasitə əldə etməkdən üçün mən görmüşəm ki, adam var ki, öz uşağının xalçasını aparıb satıbdır. Bu günləri ona uşağı ona tutur, təzincədə olur, dedik ki, uşağına nəsə yemək alsın. Amma onunla belə uşaq, nə bilim, yoldaşının qızını satıb, evinin pəncərəsini çıxardır, satıb, ana ölüb, ata ölüb. Yəni bu canlı şahidi videosu da sizə göstərdilər. Sanki uşaqlardan uzaq olarsınız. Mən sözünü çox vaxtınızı almaq istəmirəm. Yəni özümdən bir sağlamı məqsədindən gətirdim ki, yəni insan istəyəndə ki, həyatında yaxşı bir mövqədə olsun, bu gündən